danışa bilərəm. Çünki onunla biz əməkdaşlıq edəmişik. Onun gördüyü işlərdir, biz işi bağlamışıq. Gülcan xanım həm xeyirxah, həm təcrübəli bir ümumi cəlladdır. Onun şəhid ailələrinə, qazilərimizə, imkansız ailələrinə həqiqətən də çox dəstək olub. O, təmənnasız həmin şəhid ailələrindən, qazilərimizdən əməliyyatı alır. Buna görə mən sizə, Gülcan xanım, çox təşəkkür edirəm. Mən üzrə Qarabağ iştirakçısıyam, birinci Qarabağ iştirakçısıyam. Və bütün bizim qazilərimiz adından, bizim kollektivimiz adından sizə dərin təşəkkürümüzü bildiririk. Və bu gün həqiqətən də Gülcan xanım kitab üzərində artıq 5 ilə yaxın demək ki, zəhmət sərf edib və nəhayət ki, o əziyyətin bəhrəsini gördü. Bu gün o kitabın təqribatına yapışmışıq hamımız. Mən bir daha təbrik edirəm sizi, Gülcan xanım. Kitabınız davamlı olsun, uğurlarınız bol olsun. Çox sağ olun.